saatlarda Gəncə şəhər və yaxın rayonlarda kəskin hava şəraiti müşahidə olunur. Leysan yağış və dolu yağır. Raportun Qərb Bürosunun məlumatına görə Daşkəsən, Göygöl rayonlarına leysan yağışlar yağıb dolu düşüb. Meydana gələn qasırğa nəticəsində bəzi kəndlərdə elektrik enerjisinin verilməsində fasilə yaranıb. Dağlıq ərazilərdə ildırım düşüb. Hazırda Gəncə şəhərində də güclü küləklə müşahidə olan yağıntılı hava şəraiti hökm sürür. Gəncə şəhərində bəzi ərazilərdə elektrik enerjisinin verilməsi dayandırılıb. Qeyd edək ki, hava şəraiti səbəbindən avtomobil yollarında əsasən magistral yollarda nəqliyyatın hərəkətində çətinlik yaranıb.